Bismillahirrahmanirrahim. Assalamu alaikum, hörmətli körülmələr. İstiqlal gündəlik xəbərlərini görüşün, onlarını qızğın qarşı alımız. Mən Abdullah Yalqın. Proqramımızda vətənimiz Şərq Türkistan və dünya gün tərtifidəki ən mühim xəbərlərini huzurunla xüsulümüz. Qeynəm sizdə qıtınlar, ekranımızda bolsun. Tarqalğan sırlar Şərq Türkistanın növətdiki vəziyyətinə aşkarlamaqda. Xitay atalmış Junxua millətləri ortaq gövdəsi eyni küçəyitiş namıdə Şərqi Türkistan xalqını Xitay komünistlərinin qızıl naqşilərini ögünüşkə və eytişqi davamlıq məcburlamaqda. Yıqın xüküllərdən biri, ictimai uçur vasıları tarqalğan bu haqdiki sırlar Şərqi Türkistanın növətdiki vəziyyətinin intayın ikinişlik işkərlikini iki noxtadan aşkarlıqan. Onun biri bu sırlarda qızıl naqşı eytişqi məcburlaş üçün kənit qorosi və zallarğı yığılğan xalqının zor köpsallıqı ayarlardan təşkil tapqan bolub, sorularda ərlər intayin az görülgən. Məzgür sırlar ilgiri Şərqi Türkistandan igilengən ərlər pütülləy digüdək caza lagiri və türmələrgə solunub, ailədə ayalı və ballar qaldı. Xitaylar ərlər tutqun qılınğan ailələrgə bimalal kirib çıxmaqda digən uçurnan ras ikəllikini ispatlıqan. Yeni bir cəhətdən Xitay növəti Şərqi Türkistanda ayallarını qızıl naqşı ögünüşkə məcburlaş, iğir əmgəkkə seliş arqılıq cəndün toyudğan halət ki kəldürgən. Yıqında Şərqi Türkistandan tarqalğan sırlarda Şərqi Türkistan xalqının xətərgə təvəkkül qılıb, iğir besim və qatıq qamal, tuqqallardan vaqtsız ayırlıştək dərt ələmləri səbəblik cənidin toyğallıqını aşkarlıqan idi. Küzətkücülər Xitayının Şərqi Türkistan xalqıqı qaratqan kəmistiş, adalmış terror tökməti, Şunlıqla atalmış əzəbi küçlərini tazılaş namıda irqi qırğınçılıq cinayetini davam qılıbatqallıqını, bu qətim qamalını boşduş məsələsi də Şərqi Türkistan xalqıqı pərqliq muamili qılıb, atalmış Alahidi rayon digən namını otturğa çıxırıb, qamalını boşatmağallıqını, amma təşviqat vasıtlarda həmmi millət baravar digən səbsətini küçəb təşviq qılıbatqallıqını, ailədə qalğan ayal və ballarını kənit qorularıqı keç gündüz yığıb, qızıl naqşı eytişqi məcburlavatqallıqını bildirüşməkdə. Mütəxəssislər Şərqi Türkistandakı cinayətlərini müstəqil təkşürüşdə xırs məvcudluğunu bildirdi. Xalqara cəmiyyət 2022-ci ili Xitayının Şərqi Türkistanda neçə milyon uyğur və başqa müsəlman millətlərə icra qılğan cinayətlərə qarşı cavabkarlıqını sürüşdürüş cəhətdə məlum tədbirlərini qollanğan bolsunmu, mütəxəssislərin eytişicə Şərqi Türkistandakı cinayətlərini müstəqil xalqaralıq təkşürüş məsələsində yenilə xırs məvcud ikən. Amerika Avazı'nın Şərqi Türkistan məsələsi haqqıda elan qılğan yıllıq xulas xəbirdə bildirilişcə, BDT kişilik hüquq ali əməldari Volker Türk 9-cı dekabr cənvədə ötküzülgən müxbirlərini kütüb eləş yığınıda, özünün tirişib Şərqi Türkistandakı kişilik hüquq məsələsigə qartılğan təkşürüşünü davam qıldığanlıqını, bu məsələni həl qılış üçün Xitay bilən bolğan alaqını davamlaşdırdığanlıqını aytqan. 31 avqust BDT-nin sabiq kişilik hüquq ali əməldari Michel Bachelet işxanəsi Bachelet xizmətdən ayrılğan günü Şərqi Türkistandakı kişilik hüquq təpsəndikliyi haqqında dokulat elan qılıb, Xitayının Şərqi Türkistandakı Uyğur və müsəlmanlarını əsas qılğan başqa millətlərə qarşı insaniyyətə qarşı cinayət sadır qılğan bolışı mümkin deyə müəyyənləşdirgan idi. Cümlədən Xitayının Şərqi Türkistan xalqının dini, milli kimliyinə tilyizik ifadələş erkinliyi Şəxsi məxfiyyətlik, köpüyüş hüquqi və hərəkət ərkinliyi qatarlıq sahələrdə qatdıq çəkilmə qoyğanlıqı, məcburi əmgək, ailini vəyran qılış, başqıçı fikirdə bolğanlardan öç eliş qatarlıq qılmışlarının davamlıq icra qılınğanlıqı qeyd qılınğan idi. Eyni vaqtda Xitayının Vaşingtonda turuşluq baş əlçixanasının bayanatçısı Liu Pengyu Şərqi Türkistandakı irqi qırğınçılıq, məcburi əmgək və başqa kişilik hüquq təpsəndikliyi qatarlıq barlıq ayıblaşlarını inkar qılış bilən birgə BDT elan qılğan Şərqi Türkistan haqqıdakı kişilik hüquq dokulatının Amerika və bir qısım Qərb küçləri tərəfindən uydurub çıxırılğanlıqı haqqıda bildirilğan idi. Mütəxəssislərin bildirişçə, Xitayının Şərqi Türkistanda sadır qılıbatqan cinayi qılmışlərə qarşı məlum tədbirlər qollanılğan bolsunmu, biraq Xitayının qılmışlərə sükut qılğan, hətta Xitayının tərifini elib qollığıçılarının köp bolğanlıqı səbəblik Xitayğa qaratılğan tədbirlərin önümü kütülgəndək bolmağan. Xitay 600 milyard kilovattdan artıq tokni Xitayğa toşuğan. Xitay 2010-cı ili Şərqi Türkistanın tokini bulantılan qılıb Xitayğa toşuşqa başlığan bolıb, şundan buyan Xitayğa toşulğan tok miqdari cəmi 606 milyard 245 milyon kilovat saatki yetken. Atalmış Şinjan gezdinin xəbər qılışca, işxaliyyatçı Xitay rejimi 2010-cı ili Şərqi Türkistanın tokini Xitayğa toşuşqa başlığan bolıb,
13 dekabrgacha Sharq Turkistondan bulang-talang qilib Xitoyga to'shilgan tok miqdori jami 606 milliard 245 million kilovatga yetgan. Xitoy 2010 yildan buyon ilgari kiyim bo'lib Sharq Turkistondan tokini bulang-talang qilib Xitoyga to'shish yo'lidan to'tni qurib chiqqan. Bu liniya orqali Sharq Turkistondan tokini Xitoyga to'shish miqdori 25 million kilovatga yetgan. Xitoyga to'shilgan tok miqdori 2010 yildagi 3 milliard kilovatdan eshib, shu yili bulang-talang qilgan tok 110 milliard kilovatga yetgan. Sharq Turkiston mol bo'lgan shamol energiyasi, quyosh energiyasi, suv energiyasi qatorliq energiya boyligiga ega bo'lgandan boshqa, qumloq, qaqaslik qatorliq yer boyligi afzalligiga ega. Nuvati Xitoy Sharq Turkistonda muhim universal energiya bazasi qilishi orqali bulang-talang qilishni texmo ko'lamlashtirgan bo'lib, Xitoy kelgusida Sharq Turkistondan chiqqan tok orqali butun Xitoyni ta'minlash rezil planini tuzgan. Xitoyning Sharq Turkistondagi boylik va energiyalarni bulang-talang qilish qilmishi uzun yillik tarixga ega bo'lsa-mu, yaqinqi mazgillardagi qidirish, ichish, yotkash harakati texmo kuchaymoqda. Yaqinqi yillardan beri Xitoy virusi va xalqaro jamiyatning Xitoyga savdo sohasida embargo yurgizishi Xitoy ülkelerde arqa-arqadan yuz bergan obet qatorliq omillar sababli Xitoy iqtisodida chekinish bo'lgan. Xitoy o'z ehtiyojini qamdash maqsadiga yetish uchun Sharq Turkistonning boyliklarini bulang-talang qilishni texmo kuchaytirgan. Xitoy Yaponiyaning xavfsizlik strategiyasiga norozilik bildirdi. Yaponiya hukumatı yangi nusxadagi xavfsizlik strategiyasiga doir 3-chi nomorli hujjat e'lon qilib, Xitoyni navbatdagi eng cho'ng strategik xiris qilib bekitgan bo'lib, Xitoyning Yaponiyada turishliq elchixona bayonotchisi buningga norozilik bildirdi. Beijing gazetining xabar qilishicha, Yaponiya hukumatı 16 dekabr yangi nusxadagi xavfsizlik strategiyasiga doir 3-chi nomorli hujjat e'lon qilib, Xitoyni navbatdagi eng cho'ng strategik xiris qilib bekitgan. Ve şundaqlı Xitoyning rayonda iqtisodiy tahdid bo'layotganligi tilga olingan. Xitoyning Yaponiyada turishliq elchixona bayonotchisi Yaponiya hukumatı e'lon qilgan yangi nusxadagi xavfsizlik strategiyasiga doir 3-chi nomorli hujjatiga qarshi norozilik bildirgan. Xitoy bayonotchi bayonotida Yaponiya hukumatining munosabatlik so'zlarining amaliy paketdan ig'ir chatniganlik ekanligini, shunaqla Xitoy-Yaponiya 4 siyosiy hujjatidagi prinsiplarining ruhiyiga xiloflik qilganlik ekanligini, Yaponiyaning Xitoy tahdidi haqida xohlagancha qudratqulluq qilganligini, rayonlar aro jiddiy qarshilashishga safarbarlik qilganligini da'vo qilgan. Bayonotchi so'zida Yaponiya hukumatining maydoniga qarish turadiganligini bildirish bilan birga bu masalada Yaponiya tarafi bilan so'zlashishni talab qiladiganligini o'tirg'i qo'ygan. Yaponiya hukumatı 16 dekabr kechida o'tkazilgan ichki kabinet yig'inida tuzilish kirgizilgan tashqi ishlar va bexatarlik siyosati ko'rsatmasi, davlat bexatarlik strategiyasi qatorliq 3 bexatarlik hujjatiga tuzilish kirgizishni tamomlagan edi. Mazkur bexatarlik hujjatida Yaponiyaning qayturma zarb berish iqtidorini, dushman bazasiga hujum qilish iqtidori va yiroq masofalik boshqarilgan bomba bo'lishni ishqa oshirish kerakligi yozilgan edi. Mudofaa iqtidorini kuchaytirish uchun 2023 yildan boshlab 5 yilgacha bo'lgan mudofaa chiqimi 43 trillion yenga yetkazilgan bo'lib, hujjatda Xitoyning harbiy harakatlari kelgusidagi eng cho'ng xiris deb ko'rsatilgan edi. Rusiya Ukrainaning poytaxti Kiyevni bombardimon qildi. Ukrainaning poytaxti Kiyev shaharlik hukumat boshlig'i Vitaliy Klichko 19 oktyabr atigandilar poytaxtning ba'zi joylarida portlash ovozlari anglanganligini bildirdi. Turkiya ovozi radiosi xabarida bildirilishicha Klichko Telegram hisobidagi yozmasida shaharda portlash yuz berganligini bildirib, poytaxtning Solomyanskiy va Shevchenkivskiy rayonidan nurg'un sonda portlash ovozlari anglandi. Kiyevda odam o'lish vaqasi ko'rilmadi. Jiddiy qutqizish xodimlari va qutqizish otryadlari xizmatini davomlashtirmoqda degan. Zelenskiy yarim kechada Telegram hisobida silliq uchur orqali xalqqa xitob qilib, Rossiya Ukraina o'rtasidagi qattiq to'qunishlarning davom qilayotganligini eskartib, urushda 99 mingdan ortiq Rossiya askarining o'lganligini, bu sonning bir kun ichida 100 mingga yaqinlashishi mumkinligini aytgan. U yana Rossiya qismlarining Iranda yasalgan uchuvchisiz ayroplan bilan Ukrainaga hujum qilishni davomlashtirayotganligini, tunugun 30 dona uchuvchisiz ayroplanning havoda pochaqlab tashlanganligini bildirgan. Turkiya havo armiyasi Gresiya qismlariga inkos qaytirdi. Turkiya havo armiyasi Ege dengizidagi Shimoliy Atlantik akti tashkiloti vazifasini ado qilishiga to'sqinlik qilgan Gresiya ayroplanlariga inkos qaytirdi.
Türkiye Avazı Radyosu haberde bildirilişçe Türkiye Devlet Müdafiye Ministerliği bayanatı ilan kılıp, 19. dekabr Türkiye Hava Armiyası'nın 14 tane F-16 tiplik uruş ayroplanı, bir HIK ayroplanı ve KC-135 tiplik maydoluklaş ayroplanı, şunlukla bir tane KASA tiplik izdeş kutkuzuş ayroplanının NATO'nun E-3A Avakis ayroplanı bilen birlikte aldım planlanığını bu içe Ege Deniz'de NATO vazifesini ödegenlikine kayıt kılıp ötken. Bayanatta bu vazifeni orundaş üçün 24 saat burun Türkiye'nin NATO'daki ittifaktaşlarına malumat berilgenlikige işaret kılınan bulup, Gresiya ayroplanları yeni bir kıtım NATO uçuşunun aldığını almakçı buldu. Hava armiyimiz onlarga tegişlik inkas kaydırdı. Paket kol ayroplanları Ege Denizi'nin halkara hava boşluğunda uçuşunu devamlaştırıvatkan bir payette, Gresiya'nın okşamağın 5 aerodromudun kozgalgan F-16 tiplik ayroplanlar ayroplanlarımızga radar kulüplaş arkalık parakendicilik saldı. Gresiya ayroplanlarının NATO vazifelerinin aldığını eliş uğrunuşturgu karmay vazifini muvaffakiyetlik tamamlaş üçün uçuşunu devamlaştırdı. Dalaman ve Akhisar'dan kozgalgan 16 ayroplanlarımız tuzuş rolünü oynap, Gresiya ayroplanlarına tegişlik inkasını kaydırdı. Vazifeye katlaşkan ayroplanlarımız vazifesini muvaffakiyetlik tamamlap bazısı bir hatar kaydıp geldi degen ibarelerge orun berilgen. Guterres aşkın 10 yıl iqim terörlüğüden hüşyar buluş tuğrısı da agahlandırdı. Birleşken Devletler Teşkilatı Başkatibi Antonio Guterres, dünyanın her kaysı yerlerdeki aşkın 10 yıl terörlüğünün evcelişinden hüşyar buluş tuğrısı da agahlandırdı. Türkiye Avazı Radyosu haberde bildirilişçe, BDT Başkatibi Antonio Guterres, Germaniyada siyasi özgürüş kozgaş planının paşbolgallıkı oturgu çıkandıyken, dünyanın her kaysı yerlerdeki aşkın 10 yıl terörlüğünün evcelişinden hüşyar buluş tuğrısı da agahlandırdı. Guterres, Germaniyada siyasi özgürüş kozgaşını planlıgallıkı ilgiri sürülüp, tazlaş elip berilgan imparatorluk puhraları tuğrısıdaki bir sualga cevap verip, bugünkü günde garip devletlerdeki en çok terörlük tehdidinin çekidin aşkan oncular, yeni nazistler ve ahtarlıklarının hükümranlıkı şindigallardın kilidigallıkı roşen şekilde oturgu çıktı, dedi. Yeni nazizm, antisemitizm, Yahudi öçmenliki ve herhal şekildeki Müslümanlarga karşı öçmenliki enik ve kat'i karıştırış gereklikini tekitleyen Guterres, bu enikli bir tehdit bulup, biz çokum onunla karşı kat'i irade bilen küreş kılışımız gerek digendinkin, Germaniyadaki vakalarının dünyadaki demokratik cemiyetler düşkülüvatkan tehditlerinin pekat birli misali ikerlikini sözlerge ilave kıldı. Germaniya içki istihbarat dokulatıga karaganda özünü Germaniya İmparatorluğu puhrası deb karaydıgallarının sani 23 min etrafıda bulup, 2100 azası zoravan usullarını kullanışkı tayyar durduğun bu grupa Germaniyanı kanunluk devlet deb itiraf kılmaydıken. Onun bir kısım azaları padişalık tüzüme astıdaki Germaniya İmperiyesi idiyesi de çıngdırsa, yeni bazıları nazistlerine kollaydıken. Hatta bu ekimden bir kısım azaları Germaniyanı hazır mı harbi işgaliyet astıda deb karaydıken. Hürmetli görmelerimiz, şuna kılıp bugünkü haberlerimiz müşahede ahırlaştı. İnşallah etki programımızı köleşkice aman bu gayesler. Esselamu aleyküm ve rahmetullah.